Bismillahirrahmanirrahim. Hazreti Emir el-Mu'minin aleyhisselam 31. namədə keçmişdəkilərin həyatındakı ibrətamiz məqamlara işarə elədikdən sonra öz ata nəsiyyətinə belə davam eləyir. Fəəslih məsvak və la təbi' axirətəkə bidunyak. Yəni, elə isə öz əbədi mənzilivi islah elə və axirətivi dünyava satma. Əbədi axirət həyatıvı ötəri dünya həyatıva qurban vermə. Öz əbədi xoşbəxtliyivi gəldi gedər ləzzətlərlə dəyişmə. Hicab geyinsən mənə gülərlər, məsxərəyə qoyarlar deyə düşünmək və bu ilahi əmirdən boyun qaçırmaq axirəti dünyaya satmaqdır. Filan məclisə getməsəm ayıb olar, filan haqq sözü deməsəm, desəm işim əlimdən çıxar, şöhrətimə xələl gələr və s. Bunların hamısı axirəti dünyaya dəyişməyin nümunələridir. Peyğəmbər salavatullah buyururdu, Şərrün nas mən ba'a axirətəhu bidunyah. İnsanların ən pisi öz axirətini dünyasına satan şəxsdir. Və şərrün min zalikə mən ba'a axirətəhu bidunya qeyrih. Və ondan da daha pis axirətini başqasının dünyasına satandı. Bəzi hədislərdə bu cür insanlar ən bədbəxt insanlar adlandırılıblar. Nəsiyyətin ardında Həzrət Əli əleyhissalam belə buyurur: "Və da'il qawla fi ma la ta'rif və al-xitaba fi ma lam tukallaf." Yəni bilmədiyin mövzularla bağlı danışmağı və vəzifən olmayan işlərə baş qoşmağı boşla. Həzrətin axirətivi dünyava satma cümləsindən bilafasilə sonra bu cümləni buyurması sanki bu işin axirətin dünyaya satılması demək olduğunu çatdırır. Həqiqətən, məlumatsız danışmaq, vəzifə olmayan işlərə baş qoşmaq insanın axirətini xarab eləyən ən təsirli işlərdəndir. Nəinki axirətini, hətta dünyasını da alt-üst eləyə bilən amillərdəndir desək, yanılmarıq. Günümüzün ən qlobal problemlərindən biri də məhz bilənin də, bilməyənin də danışması, sahəsi olmayan mövzularda fikir bildirməsi, hətta özünün nəzər sahibi bilməsidir. Bunun da mənası sanki tibdən anlayışı olmayan birinin xəstələrə nüsxə yazması və bununla da həm özünü, həm də xəstələri ciddi təhlükə ilə üzbəyüz qoyması deməkdir. Allah hamımızı öz axirəti üçün məsuliyyətli olan bəndələrindən qərar versin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuh.